hanım kız. Gelsene tanış olaq. Mən ciyəzin adı Rasimdir. Bəs sən ciyəzin? Yadımdan çıxıb. Qoy yadıva salım. Adım Cəmilədir. Sən niyə susursan filminin qəhrəmanı Cəmilə susur. Amma bu obrazı yaradan Rəna Səlimova isə o qədər də susqun və sakit deyil. Ömrün fəsilləri Rəna Səlimovanı qarşılayır. Şux qamətli, inamlı yerişi ilə bu xanım həyatın bir çox mərhələlərini atlayıb. Baleti kinoya, kinonu evlilik həyatına dəyişib. Amma dəyişməyən bir şey var. Üsyankar və çılğın xasiyyət. Rəna Səlimova Bakıda, Ziyalı ailəsində doğulub. Uşaqlıqdan rus dilində danışıblar. Odur ki, indi də Rəna xanım nitqi ilə bağlı problemlər yaşayır. Nə yaxşı ki, sənətin dili eynidir və onu hər kəs anlayır. İncəsənətə sevgi Rəna xanıma ailəsindən miras qalıb. Aktrisa şəkillərə baxdıqca o günləri bir də xatırlayır və öz tərzinə uyğun olaraq dərin düşüncələrə dalmadan bugününü analiz eləyir. Onda nostalgiya axtaran rejissorlara qəlbindəki sükutun səbəbini izah eləməyə çalışır. Mən Nidanı zəng vurdum, nostalgiya. Nostalgiya yoxdur mənə. Mənim burada neçə yaşım var? 65 yaşım var. Mənim nə ki nostalgiya olmalıdır? Cavan-cavan yanımda uşaqlarım, nəvələrim. Nostalgiya. Xoroşo vremen bu jeli. Oçi xoroşo. Bir çox illər əvvəl Rəna Səlimovanı bütün Azərbaycan tanıyırdı. Onu Cazibə Qüvvəsi, Sən Niyə Sursan kimi filmlərdə canlandırdığı obrazlar məşhurlaşdırmışdı. Yoldaş ola, düşək yola. Hansı xoş oyanır? Yox. Hansı mı? Onu. Bunu? O yanda otaqdan zətdən var. Niyə ki var? Zəhmət olmasa bu qızı ötürür. Nə olar? Sonra başqa dəyişdiyi işdə tapın ona. Buyur içəri. Gedin. Amma kino fəaliyyəti aktrisaya sadəcə şöhrət qazandırmayıb. O, milli kinematografın peşəkar simaları ilə bir müddət çiyin-çiyinə çalışıb. Yaxşı günlər yaşamışıq biz, çox. Belə artistlərlə tanışıram mən. Bütün ən yaxşı artistləri hamısını tanıyırdım. O dedi, Ustam İbrahim, Beyekov. Hə, bunları götürüydü, hə? Melikov, Arif Melikov, Büyüğa Mirzazadə. Kimi? Bir də burada Brejnevdə çəkilməmişəm mən. Rafiq Hüseynov. Zarafatları ilə çəkiliş qrupumuzu tez bir zamanda ələ ala bilən Rəna xanım filmlərə çəkilməməsinə,
bəzən təəssüf elədiyini gizlətməyə çalışsa da, hərdən çox səmimi olurdu. Kino üçün darıxdığını və kinomuzun təəssübkeşi olduğunu gizlədə bilmirdi. Bu ecazkar xanımın kino fəaliyyəti və real həyatı barədə daha maraqlı faktları eşitmək üçün qonağımızı əsas zala yola salırıq. Uşaqlıqdan mən Rəna xanımı tam başqa cür təsəvvür edirdim öz xəyallarımda. Həmişə də Rəna xanımı, yəni Sən niyə susursan filminə baxdıqdan sonra o dövrün italyan aktrisaları ilə müqayisə edirdim. Yəni o dövrün görkəmli, parlaq İtaliya filmlərinin aktrisaları olan Anna Magnani, Claudio Cardinale, Sofia Loren kimi aktrisalarla həmişə müqayisə edirdim Rəna xanımı. Hə, indi gəl doğrudan tanış olaq. Mənim adım Rahsindir. Bəs sənin? Cəmilə. İndi gəl hər özündən danışsın. Səndən başlayaq. Yaxşı? Bir babam vardı. Bir də nənəm. Mən doğulmuşam Bakıda. 1900 xarab olacaq. 47-ci ildə 8 martda. Rəna Səlimovanın atası vəkil, anası isə Kommunist Partiyasının fəal üzvlərindən olub. Atasının birinci həyat yoldaşından olan oğlu ilə birgə böyüyən Rəna xanım gözəl uşaqlıq illəri keçirib. Balaca qız gününün çox hissəsini nənəsinin himayəsində olub. Müsahibimiz deyir ki, valideynləri yüksək vəzifələrdə çalışdığından bütün günü işdə olublar. Bu da uşaqların gündəli həyatına və məişətinə öz təsirini göstərib. Onu utanırdı mənim deməkə, bizim önümüzdə çıxollar hamısı Lenin piçəti üstündə vardı. Direktor Bazarovu babam, Zvokzalni Bazarovu. O belə-belə, çox cavan rəhmətə getdi, həmişə işləyən adam olub. Çox gözəl arvat olub, saçı sarı, gözləri belə gözləri oxşayır. Evləri Akademik Milli Dram Teatrına yaxın yerləşdiyindən bu ailəyə tez-tez aktyorlar, rejissorlar qonaq gələrdi. Məsələn, Rəna xanımın atası Ələsgər Ələkbərovla yaxın dostu idi. Balaca Rəna sənət adamlarını yamsılamaqdan da zövq alırdı. O həm də rəqsə böyük maraq göstərirdi. Onun qardaşı isə cazla məşğul olurdu. O zaman qızcığaz bulvarda təşkil olunan şənliklərdə də çıxış eləyirdi. Orada oynayanda gəlirdim övdə, mənə dedilər ki, mənim anama dedilər ki, nənəmə dedilər ki, bu çox qəşəng oynayır. Bunu xoreografiya məktəbinə verməlisiniz. Verdilər mənə xoreografiya məktəbinə. O vaxtlar Rəna xanımın 8-9 yaşı olardı. O, xoreografiya məktəbinə qəbul edildikdə paralel olaraq orta məktəbdə də oxuyurdu. İki təhsil ocağının bir arada öhdəsindən gəlmək balaca qıza çətin olsa da, Rəna xanım rəqsə atmaq fikrində deyildi. Qızcığaz xoreografiya sinifində Leyla Şıxlinskaya ilə birgə təhsil alırdı. Müəllimləri də məşhur rəqs ustaları Qəmər Almazzadə və Əminə Dilbazi idi. 7 ildən sonra Rəna Səlimova rəqsin əsas sirlərinə yiyələndi. Amma hələ xoreografiya məktəbində oxuyarkən, kinoda atdığı addımlar onu balet səhnəsindən uzaqlaşdırdı.
elə orta məktəbdən də. Mən məktəbdə oxuyanda məni bir sözə də aparırdı məktəbdən. Yeri-yeri oxuyurdum, oxuya bilmirdim. Mən kinoya gedəndə dedim, qaqqaraşı, mən məktəbdə oxumuram. Zəhləm gedirdim məktəbdən. Rəna xanım deyir ki, texniki fənləri qavramaqda çətinlik çəkirdi. Amma ədəbiyyatı çox sevirdi. Odur ki, hələ məktəbli ikən çoxlu sayda bədii kitab oxuyurdu. Aktrisa təhsilin çox vacib olduğunu anlayırdı. Buna görə də uşaqlıqdan arzuladığı həkimlik ixtisasını seçərək tibb texnikumuna da daxil olur. İndi onun qarşısında seçim vardı. Balerina, aktrisa yoxsa tibb işçisi? Mən medisinskini qutardım, medisinski texnikumu qutardım, ginekologiya akuşerkanı qutardım, akuşerstv. Poliklinika parkomunada işləyirdim, orada işlədim. Mənə belə işləyirdim, həmişə incəsənətdən fikirləşirdim. Həmişə oxuyam, oxumaqdan, mahnı yazmaq, mahnı oynamaq. От кровенно говоря, часто молодость не ценим, жизнь порой проходит зря. Мы ничем их не заметим из порисиденных лет. Стариков не уважаем, а когда их рядом нет, просто сердце вспоминает. Твоя зада гиранда. Bir yerə mənə dedilər ki, oynadı. Ya oynayırdım, mənə gördülər ki, bu belə oynayan dörür. Belə əllərimi var, belə eləyirdim, belə eləyirdim, belə eləyirdim. Əminə Dilbazi kimi sənətkarın sinifində oxuyan bir qızın bu cür peşəkar şəkildə rəqs eləməsi təəccüblü deyil. 7 illik xoreografiya təcrübəsi Rəna xanıma bir gəncə yaraşan plastika və hərəkət bəxş eləmişdi. Məhz rəqs etmə qabiliyyəti onu kinoya gətirdi. Beləliklə, valideynlərini erkən itirən və həyatda yüksək pillələrə qalxmaq üçün təkbaşına mübarizə aparmağa məcbur qalan Rəna Səlimova ömrünün yeni səhifəsini yazmağa başlayır. Arşım Olalan kinosu çəkirdilər. Məni Ləylanı da gətirdilər, Leylanı da gətirdilər. Xoreografçisi Mehdi ora. O koridorda gördülər bizi. Də oturmuşuq. Belə otaqlardı. Второй режиссер götürdü bizi o otaqlara. Öz otağına. Yəni, gördüm, Seyid Beyli Həsən oturub. Mən biləyəm ki, Seyid Beyli kimdir, nədir? Gəşən birə kişi oturub, deyir ki, boşu yıqabı simat, ne budim, budim. Ana Gülbəniz. Sən demə qızlar içəri daxil olandan bəri, rejissor hər birinin hərəkətinə tamaşa eləyib, obrazın xarakterinə uyğun tipaj seçirdi. Bu rejissor o zaman kinomuzda ən dəyərli filmlər çəkən Həsən Seyid Beyli idi. Rəna Səlimova elə Həsən bəyin düşüncəsində olduğu kimi Gülbəniz rolunu canlandırdı. Filmin rejissoru deyəsən axtardığını tapmışdı. Heç qana bilmədim. Məni bura niyə gətirdilər? Gedək. Evə qayıdıram. Nə dedilər elədim? Bəs deyil qaçdım? Bəs deyil. Səni çağırırlar. Niyə? Qara saçlı, qara gözlü, yeni simanın cazibə qüvvəsi o qədər böyük idi ki, Rəna xanımı sınaqsız filmə götürdülər. Onun qəhrəmanı kənd qızı idi. Simasındakı sərt cizgilər və şux qaməti sayəsində Rəna güclü bir xanım obrazını yarada bildi. Bəri gəl qızım. Bu kişi səni şəhərə aparmaq istəyir. Lap ceyran kimi qaçırsan. Amma baban səni buraxmaq istəmir. Elə bilir ki, gedib bir də bura qayıtmazsan. Bakımdan gələn Gülbəniz Müstəmizadə baş sərtörün yanına çağırılır. Çəkilişlər əsasən Laçında aparılırdı.
Mənə dedilər ki, sən qaçacaqsan. Gətirdilər bizi, Laçına gəldik. Qarabağa getdik, Laçın şəhərə. Orada dağların üstündə mən ayaqlarını qaçırdım. Heç hiss edəmirdim, mən ayaqlarını qaçıram. Mənim kapıda, mən burada doğulmuşam. Cabbar Əliyev, Ceyhun Mirzəyev və digər aktyorların rol aldığı filmdə Gülbəniz adlı bir sadə qızın idmana gəlməsi təsvir olunur. Gülbənizgilin kəndinə bir gün bir qrup idman mütəxəssisi gəlir. Onlar atılıb düşən, ora-bura qaçan qızı görüb qərarı alırlar ki, ondan yaxşı idmançı çıxar. Beləliklə peşəkarlar Gülbənizi çempion kimi yetişdirirlər. Filmin bəzi kadrları Tofiq Bəhramov adına stadionda lentə alınıb. Oyun dinleyecek. O atacak, biz de kaçacağız. Bir komandir sana hazır verir. Esperşirzade buradan geçsen inersen. Hüsnü, onda ben de giderim. Dikkat! Hay hay, kaldı dala. Bakar şu maç açılmayıp, futbolcularımız orada otururdu. Biz gördük Markarov, sonra Ahundov, Şabanov, Şeyhov. Onları biz önce tanıyırdık, böyle böyle futbolcu. Onda çok güçlü futbol idi, 70 daha onda. Onlar bize bakırdılar, звезды, да? Biz de onlara bakırdık, hani звезды. Cazibə Qüvvəsi filmi milli kino tarixində ilk bədii filmdir ki, idmana həsr olunub. Bu filmi Rəna xanım üçün xüsusi eləyən daha bir maraqlı məqam var. İlk dəfə bu filmdə qarşılaşan Xəyal Axundzadə ilə Rəna Səlimova ekran əsərində olduğu kimi həyatda da bir-birlərini sevirlər. Əlini ver. Əlini ver. Bu filmdə tərəf müqabilləri olan Rəna və Xəyal çəkiliş vaxtı bir-birlərinə bağlanmış və nəticədə bu bağlılıq nişan mərasiminə gətirib çıxarmışdı. Hər gün gəlirsə, siyomuş replaşlarına gedirsə, hər gün gəlirsə, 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 adam burada örgənir. Sonra rejissorda da var. Rejissor da deyir ki, ты на неё смотри, ты любишь её, смотри, такими глазами. Уже bizim beyimizə onu giydirirdi, başa düşürsünüz. Belə sevgi başlanır da. Hər iki gənc, Xəyal Axundzadə kinoya təsadüfən gəlib. Tamam başqa bir sahənin adamı olan bu gənc Lətif Səfərovla qonşu idi. Lətif Səfərovun yas məclisinə qatılan Həsən Seyidbəli orada çay paylayan Xəyalı görür və onu filmə dəvət edir. Beləliklə, çəkilişlərdə Xəyalla Rəna görüşürlər və aralarındakı sevgi evliliklə nəticələnir. Afərin Teymur. İstəsəydim səni ötərdim. Yox, əşi. Bəs niyə ötmədin məni? Yaxşı düşməzdi. Onların çempionu. Bura bax, qızcığaz. Mən yarım sürətlə qaçırdım. Mən də. Ey! Dayan bir, gəl bir də qaçaq. Bir də qaçaq. Amma çox çəkmir ki, bu cütlük ayrılmağa qərar verir. Münasibətlərin adiləşməsinə bir çox səbəblər vardı. Burada evli bir xanımın kino karyerası da az rol oynamadı. Mənə istəyir də çəkməyə. No, его не хотели уже. Onu istəmirdilər. O yaraşmırdı, nə də что-то режиссёр indi məni istəyir çəkməyə. Bu da deyir ki, sən də mən siz çəkilməyəcəksən. O bir dəfə belə sözü dedi. Mən əməşəlik maşımda qaldı. No, mən cavan idim də. Mənim həvəsim vardı oynamaq, teatr, kino. Onun ailəsi biyoloq idi, biologiya. Atası da onun universitetdə oxuyurdu. Rəna xanım deyir ki, Xəyal onun işinə, rollarına qarışmırdı.
qadağa da qoymurdu. Amma aktrisanın kinodan getməsinə elə xəyal səbəbi olubmuş. Şəxsi həyatının da belə deyək, kinodakı kimi gətirməməsi bəzən onu düşüncələrə dalmağa vadar eləyirdisə, amma çox vaxt o İçəridə daxildə olan həyatsevərlik, həyat eşqi Rəna xanımın gözlərinin dərindən gülümsədiyindən xəbər verirdi. Və bugün biz çəkiliş apardığımız müddətdə Rəna xanım həddindən artıq xoşbəxt idi. Hələ cazibə qüvvəsi çəkildikdən sonra Həsən Seyidbəyli sevgililəri yenidən eyni filmə dəvət edir. Sən niyə susursan adlı ekran əsərinin ssenarisi məhz Rəna Səlimova üçün yazılmışdı. Bir kino çekildim, sonra Seyidbəyli başladı o birisi ssenari yazmağa, yazdı ssenariyanı, sen neye susursan. O kinoda da danışmırdım, ona göre ki böyle kinonun böyle ssenarisi belliydi. Adama ele gelir ki, nasıl bir şey bilirsen, ancak demirsen. Bəlkə başqa planetdənsən, hə? 1966-cı ildə çəkilən bu film təhvil verilməzdən əvvəl magistral adlanırdı. Ona görə ki, filmin əsas hadisələri gənclər yoldaykən baş verir. Maşındakı qız Cəmilə mənzilə çatana qədər susur, bir kəlmə belə danışmır. Cəmilə ilə Rasimin dialoqlarında isə qadın-kişi münasibətlərinin bədii kino dilində əksi verilir. Həsən müəllim özü Nərdaranlı idi, o çəkirdi Nərdaranı. Rasim Acagov şəkildi. O da rəssim şəkili çəkildi. Rasim Acagov, Allah onu rəhmət eləsin, bizim второй rejissor idi, birinci, ikinci kinoda. Второй rejissor. Operator və rejissor. Belə adamlarla mən kinoda çəkilmişəm, belə adamlar olub, belə adamları görmüşəm. İndi də yuxuda desə inanmazlar. Bu filmlərdə ən maraqlı cəhət onun koloritli Azərbaycan qızlarının, yəni o dövrün Azərbaycan qızlarının, milli qızlarının, milli qızlarımızın xarakterinin parlaq şəkildə təcəssüm tapması bu filmlərin də özlərinin də xarakterik xüsusiyyətləridir. Uzun illər filmlərə çəkilməməsinə baxmayaraq, Rəna xanım da kino sənətinə böyük bir vurğunluq, böyük bir heyranlıq var. Kino tənqidçilərinin fikrincə, Həsən Seyidbəylinin Sən Niyə Susursan filmi onun yaradıcılığının dünya səviyyəli zirvəsidir. İş elə gətirmişdi ki, məhz həmin ildə məşhur İsveç kino rejissoru Ingmar Bergman və Həsən Seyidbəyli eyni bir dramatik prinsip üzrə film çəkmişdi. Qəhrəmanlardan biri susur, ikincisi isə həm öz əvəzindən, həm də onun əvəzindən danışaraq monoloqu dialoqa çevirir. Fakt inandırıcı şəkildə göstərir ki, Həsən Seyidbəyli bir kinematografçı kimi çox geniş təfəkkür tərzinə malikdir və mütərəqqi fikirlərlə yaşayırdı. O, istər tamaşaçılarla, istərsə də həmkarları ilə ən yüksək, peşəkar səviyyədə danışmağa hazır idi. İşə düşmədim. Bura bax, bu yoldaş elə bilir, mən müştəri daşıyıram maşında. Bunun üstünə zibilə düşərəm, anladın? Ya bu dəqiqə mənim adımı deyəcəksən, ya da piyada evə qayıdacaqsən. Rəna xanım deyir ki, Həsən Seyidbəyli aktyorları öz evinə yığıb məşqlər keçirirdi. Ən incə detallara dək başa salırdı. Bu da aktyorlara rola daha yaxşı adaptasiya olmağa kömək eləyirdi. Bu cür peşəkarlardan dərs alan aktrisa tezliklə Nəsimi filmində epizodik bir rola dəvət alır. Dedim şəkər nədir, dedi sözündür. Dedim alma nədir, dedi üzündür. Dedim öpməliyəm sizi.
Vəliəhd geldi. Bütün bu filmler Rəna Səlimovanın simasını ölkəyə tanıttı. Artıq yolda bu xanımla qarşılaşanlar yanından düz ötüb keçmirdilər. Mütləq boylanırdılar. Axı o aktrisa idi, həm də bacarıqlı aktrisa. Sənət xanımlarının həyatına biz nəzər salanda sənətə biraz amansız baxırıq. Çünki sənət onların şəxsi həyatlarını əllərindən bəzən alır. Bəzən həyatda, şəxsi həyatlarında tapa bilmədikləri xoşbəxtliyi, səadəti özlərinin həyatını sənətə həsr eləməkləri ilə təsəlli tapırlar. Amma yenə də onların nəzərində bunu bəzən dilə gətirməsələr də, bunu dilə gətirməkdən qorxsalar da, çəkinsələr də, bəzən onlar sənəti və sənətə düşdükləri üçün özlərini qınayırlar. Amma Rəna xanım özü qeyd elədi ki, heç də peşman deyil. Onun çəkildiyi o iki böyük film onun həyata vəsiqəsi olub. O, birinci dəfə həyat qurarkən öz səadətini, xoşbəxtliyini sənətdə olduğuna görə tapıb, kinoda öz sevgisinə qovuşub. Öz dövrü üçün sıradan biri olmayan Rəna Səlimova həm kamerayla işləməyi, həm də filmə rejissor gözü ilə baxmağı bacarırdı. Kino var bizdə. Sedbeli deyir ki, bir dənə dubl elə yine. Bir dənə dubl eləyirəm. İndi Rasim Ocağov, второй режиссердir da, оператор режиссер. Deyir, bir dənə dubl mənim üçün elə yine. Sonra fikirləşir, deyir ki, gəl belə, özün elə, kax xoç, necə istəyirsə özün elə. O da, mən eləyən dubli, ona çəkirdilər. Nə qorxu düşür canıva? Sənə ki, rəxli yoxdur. Paltar ilə lüt bədənə geyirsən? Mezozoy əhvalatı Alma Almaya Bənzər kimi filmlərdə də Rəna Səlimovanın heç kimə bənzəməyən fərqli simasını görmək mümkündür. Şir evdən getdi filmini isə istisna etməli olacağıq. Çünki bu ekran əsərində Rəna xanım çox maraqlı bir heyvan obrazını canlandırır. Afrikada yağış yağır. Afrika çox dözülməzdir. Həftənin bütün günləri Yağış yağır, yağış yağır. Həftənin bütün günləri yağış yağır, yağış yağır. Boş boğaz, zolaqlı. Rəna Səlimova deyir ki, həmişə gözəl, incə bir xanım obrazını canlandırmağı arzulayıb. Bu imkan onun əlinə düşüb, amma bədbəxtlikdən aktrisanın arzusu reallaşmayıb. Öz mistik taliyi ilə məşhur olan Mən ki gözəl deyildim filmində Rəna Səlimova Səidə rolunu canlandırmalı idi. Filmin rejissoru Ramiz Əskərov idi. Təəssüf ki, çəkilişlər zamanı Lənkəranda faciə baş verdi. Çəkiliş qrupunun bir neçə üzvünün başına bədbəxtlik gəldi. Buna görə də filmi bir müddət bağladılar. Bundan sonra aktrisa daha çox epizodik rollara çəkildi. Mən onun daha önce düşməmişəm, axıracan. Başa düşürsünüz, ben axıraca düşməliydim. Rast mənim sənəti sevirəm, axıraca düşməliydim onunla. Nə ola məni çəkirlər, rayon qızı, pagranikçilikdən, mən onu istəmirdim, bunu istəmirdim. Mən özümə elə bilmirəm, Sofi Loranam mən. Rəna xanım bunu ulduz xəstəliyi adlandırır. Deyir ki, o qədər böyük qəhrəman oynamağı arzuladım ki, axırda zebra roluna çəkdilər. Aktrisa çox kaprizli, dəcəl olduğunu düşünür. Yəni, ürəyi nə istəyir, onu da edirdi.
Belki de elə buna görə də rejissorlar onunla işləmək istəmirdi. Bir müddətdən sonra Rəna xanımı heç bir sınaqlara da dəvət eləmədilər. Kinoya dəvət alarkən baş verən hadisə Rəna xanım üçün həlledici olmuşdu. Məni kinoya çağıranda gənə, mən orada deyirdim, mən xəyalla istəyirəm çəkilməyə. Fikirləşirdim. O da deyirdi, o tipajı simansı bu cür, sən gelince kinoya çekileceksen. Belə gördüm ki onu o istəmir. Məni onda çekildi pograniçnik. Kamil Rustamov, Rustambekov. Duvarını da çekildi. Gedim 3 gün orada kaldım, ürəyim sıxıldı. Şu hayal şəhərdədir. Getdim kinodan. Gediş hər şeyi dəyişdi. Rəna Səlimova arzuladığı obraza həsrət qalaraq kinodan uzaqlaşdı. Heç kəsi qınamıram. Günah özümdədir deyən Rəna xanım hələ də filmlərə çəkilməyi arzulayır. Sahib olduğu iki sənətdən heç birinin ardınca getməyən aktrisa özünü uğursuz kariyera xanımı hesab eləyir. Aktrisa kimi mən xoşbət olmadım. Mən prosto ana kimi xoşbət oldum. Mənim yaxşı uşaqlarım var. Mənim kinoda baxdım açılmadı. Hər yerdə belə kabudu prosyuk gəlirdi mənə. Da uşaq kimi aparırdım belə ağılsız kimi şeylər edirdik. Bizim dalımda demirdi bunu belə eləmək lazımdır, belə eləmək. Özüm nə istədim eləyirdim. Mən indi də gəlmişəm sizin pirdəki nə istəyəm danışıram. Xəyal Axundzadədən ayrıldıqdan sonra Rəna Səlimova üçün kino həyatı hələ bitməmişdi. Amma şəxsi həyatı qaranlıq qalırdı. Çünki aktrisa olan bir qızı çoxları layiqli gəlin hesab eləmirdi. Bu, Rəna xanımı narahat eləməsə də, o bütün qızlar kimi uğrunda hər kəsi qarşısına alan bir şəxsi gözləyirdi. Və tezliklə bu baş verdi. İkinci həyatı da yenə də onu kinoda görən, sevən bir insanla ailə həyatı qurub, iki evladı var və bugün Rəna xanımı ən xoşbəxt edən evladlarının ağıllı, savadlı olmalarıdır, ziyalı uşaqların olmasıyla fəxr eləyir və onu yaşadan da bugün ömrünün bu çağında evladlarına olan sevgisi, evladlarına olan məhəbbətidir. O Targovda yaşadı, bu bütündə, mən bu bütündə. Belə tanış olduq onunla, o belə qəşəng olan idi, vurulmuşdu mənə. Ona deyirlər ki, aktrisa deyir, o belədir, o belədir, kinoda çəkilib. O eş nəyə baxmadı, eş kəsə vurulmuşdu, vəsə, övləndi məni, aldı. İki evladı olan Rəna Səlimova ikinci həyat yoldaşından da ayrılır. Bu dəfə qohumların müdaxiləsi gənclərin həyatına mane olur. Aktrisanın ictimai həyatdakı dırnaqarası, mənfi statusu ətrafındakıları narahat eləyirdi. Beləliklə, Rəna xanımın həyatı yenidən dəyişdi. Bütün bunlar müsahibimizi o qədər də narahat eləmir. Kinodan ayrılması Rəna xanıma daha çox təsir eləyir. Nəinki həyat yoldaşından. Kaş qrim ustası olardım, amma kinonun içində olaydım deyir.
Amma artıq olanlar olub, bu da yaxşıdır. Rəna xanımın canlandırdığı obrazlar uzun illər kino lentlərində yaşayacaq. Mən öləndən sonra mənim uşaqlarım olmayacaq, mən həmişə qalacağam. Mən Lenin kimi qalacağam. Bugün milli kino bazası güclü deyil və bir çox qocaman aktrisalarımız kimi Rəna Səlimova da nadir hallarda filmlərə dəvət alır. Sonuncu dəfə o Ölüm Növbəsi filmində epizodik bir rol alıb. Hazırda rejissorlarımızın köhnə aktrisaları ümumiyyətlə tanımadıqlarını düşünən Rəna xanım özünə yaraşan obrazları dəqiq müəyyən eləyib. O, siz özünüz rejissorsunuz. Siz mənə baxırsınız. Mənlə xarakter oynaya bilərəm. Ana, müəllimə, advokat, bağça müəllimisi, prokuror. Rəna? Aktrisa olmaq çox çətindir. Teatr səhnəsində, yalnız uşaq baletlərində özünü sınayan aktrisa deyir ki, səhnəyə çıxmağa ona diksiyası mane olur. Halbuki az yaşlı ikən Akademik Milli Dram Teatrında rol oynayıb. Evladlarını sənətdə görməksə deyəsən ona nəsib olmayacaq. Çünki Rəna xanımın ailəsində heç kim səhnə arzusunda deyil. Daha abadım dumut ki xəçət. Şəkil çəkəndən belə üzümü, niyə xəçət dur. Mənim oğlum belə çox ağırdır, qızım da... тоже. Onlar вообще другая у них линия. Rəna xanımın iki nəvəsi də var. Özünü evladları arasında xoşbəxt hiss eləyən və onlarla fəxr eləyən aktrisanın həyatda ən çox qorxduğu şey tək qalmaqdır. Əslində o bu gün də özünü tənha hiss eləyir. Ürəyimdə təkəm mən. Məni o istəyən, məni başa düşən adamlar yoxdur. İskusfa vardı. Yanımda adam vardı, danışırdım onunla. Mən o uşağına danışa bilmirəm ki, kinodan. Olay dedi, ix, niçin, suyud. Daha kasetimə də baxmırlar. Rəna Səlimova şeir də yazır. İlk dəfə İlham Pərisi ilə onu bir ayrılıq qarşılaşdırıb. Bəlkə də tənhalığa bəslədiyi qorxu aktrisanın ürəyini bədii kəlmələrlə doldurub. Oğlum getdi Şvetsiyada, nastrayim belə xarab oldu. Dur, başıma bir dənə şeir gəldi, hər yerdə oxumuşam o şeiri. Göz yaşlarıma yata bilmirəm, ürəyim partlayır, eş kəsə deyə bilmirəm. Uşaqlar biri orada, biri burada. Gözüm qalıb mənim yolda. Dostlarım deyir ki, sən xoşbaxtsan. Ürəyin sıxılmasa, sən bizimləsən. Gecə gəlir yenə də, qapı bağlıdır bərk. Bilmirəm nə edim, qalmışam mən tək. Köhnə kino studiya, çəkiliş meydanı, kiçik Bakı, ağ-qara lent. Yəqin ki, Rəna xanım bütün bunlardan ötürü çox darıxıb. Elə inkar elədi nostalgiya üçündə. Həmin günlərin xatirələrini qəlbində daşıyan aktrisa geriyə baxanda gənc və istedadlı bir xanımı görür. İstədiyi pilləyə çatmayan, amma yenə də real həyatını düzgün, zövqlə yaşamaq üçün mübarizə aparan bir qadını. Bakının ən yaxşı vaxtı yaşamışam. Şəhəri, cəmaati. Ay, indi mən tək, mən yox, bizim hamısı tək qalmışıq biz. Yavaş-yavaş gedirlər bizim. Naşvozuz, bizim adamlar da. O qaçır. Bəlkə o kinodan da qaçdı. Yoxsa onu qaçırtdılar, yaxud özü qaçdı. Bu suallar qarşısında aktrisa özü belə aciz qalsa da, amma çox nikbindi. Həyatı mənasız yaşamadığına inanır. Yaz fəslində doğulduğu üçün bu fəsli çox sevən Rəna Səlimova qışı heç xoşlamır. Elə həyatın qışını da. Ənənəvi sualımıza aktrisanın necə cavab verəcəyi artıq bəlli idi. O ya susacaqdı, ya da sevdiyi fəsli, təbiətin halını izah eləyəcəkdi. Mən həmişə yay xoşuma gəlir.
Mən yayda həmişə dənizə gedirəm, kiminəm. Dəniz sevirəm mən. Hər gün dənizə gedirəm mən. Xoşum gəlir dənizə getməyi. İmanları sevirəm, yaxşı gitim var orada. Rəna xanım çəkilişdən sonra da dəfələrlə qeyd elədi ki, bizi axtarmırlar, bizi aramırlar. O dövrün ən parlaq kinoaktrisası olmuş Rəna xanımın bugün heç bir filmə dəvət almaması, bugün çəkilməməsi, kənarda qalması ona çox böyük bir ağrı, acı gətirir. Və Rəna xanım bugün nə qədər xoşbəxtdir, mən onu sözlə ifadə eləyə bilmirəm. Çünki o yada düşmüşdü, onu çəkirdilər, onun yaradıcılığından danışırdılar. Onun kino sənəti ilə bağlı olan həyat səhifələri vərəqlənirdi. Və biz bu səhifələri vərəqlədikcə, baxmayaraq ki, Rəna xanım Azərbaycan dilində çox da yaxşı danışa bilmir, amma o nə qədər bu sənəti sevir, o qədər bu sənətə bağlıdır, o qədər bu sənətdə bunun həyatı, yaşayışı keçib. O, bu sənətdən danışarkən sanki unudurdu ki, o Azərbaycan dilini bilmir və çox gözəl, səlis fikirlərini ifadə edə bilirdi. Həyatda güclü, ekranda isə zəif olmağa çalışan Rəna Səlimova bugün evladlarının sevgisi ilə yaşayır. Artıq 66 yaşını qeyd edən aktrisa ömrün fəsilləri komandasına minnətdarlığını bildirdi və narazı qaldığı bir məqamı da açıqladı. Sizin verilişiniz mənim çox xoşuma gəlir. Biraz mən pərt oldum ki, danışa bilmirəm. Çox danışardım da. Danışa bilmirəm. Uruşcan bizlə geçən ləzzətli danışardım. Əvvəldə qeyd elədiyimiz kimi, sənətin dili eynidir və onu hər kəs anlayır. Xüsusilə sənətə dəyər verənlər. Rəna Səlimova öz təcrübəsində ilk növbədə bizə fürsətlərə düzgün dəyər verməyi öyrətdi. Откровенно говоря, никому еще не поздно жизнь свою.